Salam uşaqlar, növbəti dərsimizə başlayırıq. Mövzumuza nəzər salaq. Təşviş pozuntuları, depressiyalar. Bu sizə nəyi xatırladır uşaqlar? Mən elə gəlir ki, siz deyəcəksiniz ki, burada ali sinir fəaliyyətinin pozulması haqqında söhbət gedəcək. Çünki siz əvvəlki illərdə öyrənmişsiniz ki, ali sinir fəaliyyətində müəyyən dəyişikliklər baş verə bilər və xəstəlik yaradar. Misal üçün, yadımıza salsaq ki, biz stresdən danışmışdıq. Əgər xatırlayırsınızsa, sizin 9-cu sinifdə belə bir mövzunuz var idi və o mövzuda siz stresdən danışırdınız. Və o stres yaradan səbəbləri siz orada aydınlaşdırmışdınız. Stresdən qorunma yollarını aydınlaşdırmışdınız. Və stresin mərhələlərini görmüşdünüz ki, artıq stres yaranan zaman o 3 mərhələdən gedir, axırıncı mərhələdə artıq orqanizm zəifləməyə başlayır. İndi uşaqlar, biz həmin o biliyimizə bəzi məsələləri də əlavə edirik. Yəni, orqanizmi də ali sinir fəaliyyətinin pozulması yalnız streslə nəticələnmir. Ondan da yüksək səviyyədə olan dəyişikliklər baş verə bilər. O dəyişiklikləri biz bugün sizinlə birlikdə araşdıracaq. Gəlin, belə bir şəkilə nəzər salaq. Bu nədir görəsən? Uşaqlar, bu hallar insanlarda təşviş pozuntusu adlanır. Yəni, bu stresdən də yüksək səviyyəli olan bir emosional haldır, psixoloji haldır deyək. Yəni, artıq burada insanlar daha çox həyəcan keçirdirlər. Və bunun nəticəsində orqanizmdə yenə də nəhayət ki, zəifləmək və müəyyən xəstəliklərin baş qaldırması müşahidə olunur. Onda sual olunur bizə, təşviş pozuntularına, onun yaranmasına gətirib çıxardan səbəblər hansılardır? Nəzər salsaq burada, psixoloji faktorlar var və bioloji faktorlar var. Və psixoloji faktorlardan söhbət gedəndə, birinci burada nədir? Misal üçün, şəxsiyyətlər arası problemlər. İnsan hər yanda müəyyən şəxslərlə qarşılıqlı münasibətlərdə çox vaxt elə bir münasibətə girir ki, o onun psixi pozğunluğuna səbəb olur. Şəxslər arası, iş yerində də ola bilər, məktəbdə də ola bilər, misal üçün, ailədə də ola bilər, adi bir yerə, ictimai bir yerə gedirik, orada da ola bilər. Bu, deməli, təşviş pozuntusuna səbəb ola bilər. Yaxın adamların vəfatı. Təbii ki, bu insanlarda çox böyük psixi problem yaradır. Bunu artıq biz bilirik. Və yaxud da həddən artıq gərginlik. Bəzən deyirlər ki, gərgin iş zihnə təsir göstərir, beynə təsir göstərir. Bəli, o gərginlik sinir sistemimizdə müəyyən elə bir vəziyyətə gətirib çıxardır ki, orada artıq biz təşviş yaşayırıq. Və yaxud da arzu olunmaz həyat səriştəsi, həyat şəraiti, yəni burada deyəndə işin itirilməsi, ağır maddi vəziyyət. İnsan o qədər bu haqda fikirləşir ki, onda artıq nə olacaq sualı yaranır, sabah nə olacaq, mən necə olacam? Bax, bu onda bir təşviş pozuntusu yaratmasına səbəb olur. Deməli, burada gündəlik rejimi də biz qeyd eləyə bilirik ki, bəzən insanlar gündəlik rejimini pozur. Deyək ki, onun, misal üçün, yuxunu pozur. Bax, müasir devirdə, xüsusən gənclər arasında, uşaqlar arasında ən böyük problem yuxunun pozulmasıdır. Onlar gecələr gec yatırlar, gündüz bəzən yatmağa çalışırlar ki, mən yuxumu yerinə yetirirəm, amma yox uşaqlar. Gecə qanun nədirsə, hansı çərçivəmiz varsa, neçə saat yatacağıqsa, bax, onu biz istirahət etməliyik. O bizim beynimizi qoruyub saxlayar, psixoloji gərginliyimizi aradan qaldırar. Və yaxud da bioloji faktorlar. Burada biz genetik meyilliliyi götürürük. Bəli uşaqlar, siz artıq yenə də yadınıza salın ki, əvvəlki dərslərinizdə, yəni əvvəlki siniflərdə, dərslərdə görürdünüz ki, bəzən insanlarda genetik meyillilik olur, xəstəliklər yaranır və onlarda sinir sistemi pozulur. Deməli, bu bizim ətraf mühitdən yox, artıq irsən gələn səbəb kimi götürülür ki, bu pozuntu yaradır. Somatik xəstəliklər, xüsusən endokrin sistemin pozulması. Pozulma deyəndə artıq endokrin sistem niyə pozulur? Bilirsiniz ki, onlarda bizim daxili sekresiya vəzlərimiz endokrin vəzlər adlanır, o sistem əmələ gətirir, onlar müəyyən hormonlar buraxır
Həmin o hormonların dəyişdirilməsi, ya azalması, ya çoxalması bu insanda müəyyən, bilirsiniz ki, pozğunluqların yaranmasına səbəb olur. Adi bir dənə misalı yadınıza salsam ki, qalxanvari vəzin hormonunun, deyək ki, triaksin hormonunun artıq olması insanda əsəblik yaradır. Deməli, bu da bizə təsir göstərən faktordur. Və yaxud da müəyyən maddələrin istifadəsi. Alkoqolun ən birinci növbədə, misal üçün biz alkoqol deyək ki, daxil eləyən insanlarda, onsuz da bəlkə də müşahidə eləyirsiniz ki, onlarda sinir sisteminin pozulması baş verir. Və yaxud da narkotik maddələrdən istifadəni, misal üçün, biz ora daxil eləyə bilərik ki, onlar sinir sisteminin pozulmasına imkan yaradır. Bu, təşviş pozuntularının yaranmasına, deməli, səbəb olan amillərdir. Onda, gəlin biz, təşvişin əlamətləri nədir bəs? Yəni, biz deyirik ki, sinir sistemində müəyyən dəyişiklik yaradır. Onun əlamətləri nədir? Bura nəzər salanda psixi gərginliklər var, bir də orada fiziki gərginliklər var. Yəni, burada emosional gərginlik, əhəmiyyətsiz hadisələr səbəbindən yaranan narahatlıq, yəni bu bizim üçün elə bir hadisədir ki, xoşa gəlməz bir hadisədir. Bu səbəbdən mən narahatlıq hissi keçirdirəm. Yarana biləcək təhlükə, nədənsə qorxuram ki, nəsə yarana bilər. Bu bizdə onun əlamətidir ki, artıq mən özümdə bunu hiss eləyirəm. Misal üçün, reallığın itirilməsi hissi və yaxud da dəli olmaq qorxusu, fikir verirsinizsə, bunların hamısı sinir sistemi ilə, ali sinir fəaliyyəti ilə əlaqəlidir. Və yaxud da bəzi insanlarda qəfil ölüm qorxusu, mən ölə bilərəm, bu təşviş yaradır. Öz üzərində nəzarəti itirmək qorxusu. Bax, bunlar hamısı, deməli, bizim hansı faktorlardır ki, o faktorlar nəticəsində yaranan hansı əlamətlərdir deyəndə, bu bizim psixi əlamətlərimizdir. Yəni, burada bu əlamətlər təşviş pozuntusunun olduğunu göstərir. Və yaxud da fiziki, misal üçün, cəhətdən hansı dəyişikliklər baş verə bilər. Bura nəzər salanda bədəndə titrəmə baş verir bəzi insanlarda, bəlkə də siz, bəlkə də müşahidə eləmişsiniz. Və yaxud da tərləmə, ürək döyüntülərinin hədsiz dərəcədə artması, hətta mən deyərdim ki, tənəffüsün tezləşməsi, baş gicəllənmə, əzələ gərginliyi, özünü çox pis hiss etmə, təbii ki, bu faktorlar varsa budur. Və yaxud da hərəkətlərin donub qalması, insan bəzən elə olur ki, deyir ki, yerimdə donub qaldım. Bax, yerimdə donub qaldım o deməkdir ki, mən o təşvişi keçirtdim və yerimdə donub qaldım. Və yaxud da ki, insan bəzən deyirlər ki, keyləşdim. Deməli, burada keyləşmə və bəzən isə sancıların baş verməsi. Çalışaq, əgər belə bir halla rastlaşırıqsa, onları üstümüzdən ataq. Və yaxud da burada təşviş pozuntularının növlərini veririk uşaqlar. Təşviş pozuntularının növləri deyəndə, misal üçün, generalizə olunmuş təşviş pozuntusu. Bu nə deməkdir? Həyatda rast gəlinən adi vəziyyət, işdə, təhsilimizdə, hər hansı bir yerdə, maddi rifah halımızda dəyişiklik baş verirsə, həyəcanlanırıq, həyəcan keçirdirik, qorxu hissi yaşayırıq. Buna generalizə olunmuş deyilir. Və yaxud da sosial fobiya. Deməli, burada artıq bizim müəyyən sosial cəmiyyət içərisində öz hisslərimizin artıq digərinə qarşı olsun deyək ki, münasibətində bir narahatlıq hiss keçirdirəmsə və yaxud da insan, məsələn, mən gedib çıxış eləyəcəm hardasa, özümü çox narahat hiss eləyirəm ki, mən orada necə çıxış eləyəcəm. Bax, bunu misal üçün biz sosial fobiya kimi götürürük və yaxud da agorafobiya. İnsanın öz bələd olmadığı yerdə özünü aparmasına əsaslanır. Yenə də mən harasa gedəcəm, qorxu yaşayıram, görəsən orada nə olacaq? Bu agorafobiyadır. Bir də panik pozuntusu. Bəzən eşidirsinizsə, misal üçün o panik sözü bizə artıq məlum məsələdir son devirlərdə. Deməli, burada ciddi qorxu yaranır. O, hansısa bir hadisənin başıma gələcək, mənə görəsən nə eləyəcək? Bax, bu bizdə bir təşviş pozuntusunun yaranmasına səbəb olur. Deməli, çalışaq təşviş pozuntusuna bir növ özümüzü elə edək ki, o bizə müqavimətimiz nəticəsində təsir göstərə bilməsin. Uşaqlar, gəlin onda belə bir şəkilə də nəzər salaq. Görəsən, bu mənə təşviş pozuntusu verir. Şəkili xatırlayırsınızsa, bundan daha çox elə bil ki, insanın həyəcanlı olduğunu mu, onun psixi vəziyyətinin daha ağır olduğunu mu göstərir? Və bizə sual verəndə, misal üçün, bu nədir? Deyirik ki, bu da depressiya halıdır.
təşviş pozuntusundan daha güclü orqanizmimizə təsir göstərən, bizə daha çox qorxu yaşadan depressiyalardır. Birdən deyirlər, depressiya düşdü. Onda gəlin görək biz, depressiyaya səbəb olan amillər hansılardır? Baxaq, deməli, sosial, psixoloji və bioloji amillər. Bizim sosial amillər nədir? Birinciyə nəzər salsaq burada, sosial müdaxilənin olmaması. Yəni, başqa mənə heç bir kömək yoxdur və burada mən elə bil ki, bir tək qalıb nə isə həyəcan keçirdib qorxu hissi yaşayıram. İkinci, maddi vəziyyətin aşağı olması. Təbii, bu hamımıza məlumdur nə deməkdir. İşsizlik, cinayətkarlıq, bunlar insanda depressiya yarada bilər. Və yaxud da psixoloji, tənhalıq, buna oxşardır hardasa, sosial müdaxilə olmursa o tənha qalır bir növ. Həyatda baş verən bəzi mühüm dəyişikliklər, yəni elə dəyişiklik baş verə bilər ki, o mənə depressiya sala bilər. Məsələn, yaxın adamların xəstəliyə tutulması, hal-hazırda biz bilirik ki, artıq insanlarda belə hisslər yaşanır və yaxud da həmin yaxın adamın itirilməsi, ailə daxili və şəxsiyyətlər arası münasibətlərin pozulması, bu da insanda depressiya yaradır. Uşaqlıq dövründə alınmış psixoloji zədələnmələr, yəni travma deyirik bunlara, bunlar da insanlarda bəli, bu dəyişiklikləri yarada bilir ki, insan onu ömür boyu yadından çıxartmır, o bir növ uşaqlıqda aldığı həmin o zədə bunu böyüdükdə aparıb depressiyaya çıxarda bilir. Və bioloji xüsusiyyətlər. Bəzi insanlar bir növ, necə ki, təşviş pozuntusuna qeyd eləmişdik ki, irsi meyillilik var, elə də onun burada depressiyaya da meyilli olduğu ola bilər. Bəzi somatik xəstəliklər, yəni bədəndə olan bəzi xəstəliklər depressiyaya səbəb ola bilər. Alkoqol və narkotiklərin qəbulu, eyni ilə biz bunu təşviş pozuntusunda da qeyd eləmişdik. Bəzi dərman preparatlarının qəbulu və ya hormonlarda dəyişikliklər. Bax, bütün bunlar hamısı depressiyaya səbəb ola bilər. Uşaqlar, gəlin yadımızda saxlayaq. Əgər hər hansı bir insan özündə, istər təşviş pozuntusu, istər depressiya əlamətləri hiss eləyirsə, mütləq həkimlərimizə müraciət eləməlidir. Vaxtında alınan tədbirlər onların qarşısını ala bilər. Yəni, bunlar sağalmayan bir xəstəlik hesab olunmur. Çalışaq, özümüzü qoruyaq. Sağ olun, növbəti dərsimizə qədər. Salam, əziz şagirdlər. Bugün sizlərlə bioloji aktiv maddələrin çox vacib bir üzvü olan zülalları öyrənəcəyik. Bugün zülalların quruluşları ilə tanış olacaq. Zülallar tərkibində alfa-amin turşuların peptid rabitəsi ilə birləşməsi ilə ortaya çıxan mürəkkəb quruluşlu və iri molekullu üzvü birləşmələrdir. Biz peptid rabitəsinin əmələ gəlməsini keçən dərslərimizdə alfa-amin turşuların kimyəvi xassələrini öyrənərkən tədqiq etmişdik. Zülallar 20 fərqli alfa-amin turşudan ibarət olur. Yəni, canlılarda olan bütün zülallar sadəcə 20 alfa-amin turşunun müxtəlif formalarda peptid rabitəsi əmələ gətirməsi ilə ortaya çıxan maddələrdir. Zülallar insanın vücudunda toxumaları əmələ gətirən, immun sistemini, metabolik prosesləri tənzimləyən aktiv bioloji maddələrdir. Ona görə zülalların tərkibinin yaxşı öyrənilməsi, onların xassələrinin dərindən tədqiqi hamımız üçün, canlılar üçün çox vacibdir. Zülallar keçən dərsdə qeyd etmişdik ki, iki cür alfa-amin turşulardan ibarət olur. Əvəz oluna bilən alfa-amin turşular və əvəz oluna bilməyən amin turşular. Bunların arasındakı fərq nədir? Əvəz oluna bilən amin turşular vücudumuzda sintezlənə bilənlər idi, əvəz oluna bilməyənlər isə biz xaricdən əldə edirdik, yəni qida vasitəsilə. Misal üçün, glisin, alanin, sistein əvəz oluna bilən amin turşulardır, əvəz oluna bilməyənlər isə valin, fenilalanin, leysin kimi amin turşulardır. Zülallar iri molekulu birləşmələrdir və alfa-amin turşuların birləşməsi ilə ortaya çıxır. Alfa-amin turşular kondensləşmə reaksiyalarının bir növü olan peptid rabitələri vasitəsilə birləşir. Yəni, amin turşunun amin və turşu hissəsi birləşir,
peptid rabitəsi və ya beynəlxalq kimyəvi adıyla amid rabitəsi əmələ gəlir və bir molekul su ayrılır. Yəni, ekranda gördüyümüz kimi bir amin turşunun hidroksil qrupu digər amin turşunun amin hissəsinin hidrogeni ilə birləşir, su ayrılır və peptid rabitəsi əmələ gəlir. N sayda amin turşu birləşdikdə N-1 sayda su ayrılır və beləcə iri molekullu, polimer quruluşlu zülallar əmələ gəlir. Zülallara eyni zamanda da polipeptidlər də deyə bilirik. Peptid dedikdə, yəni iki amin turşunun birləşməsi. Misal üçün, iki amin turşu birləşib bir peptid rabitəsi əmələ gəlirsə, dipeptid. Tripeptid dedikdə isə, 3 amin turşunun birləşib 2 peptid rabitəsi əmələ gətirməsini nəzərdə tuturuq. Polipeptid dedikdə isə çoxlu sayda peptid rabitələrinin ortaya çıxmasını, əmələ gəlməsini nəzərə alırıq. Zülallar turş mühitdə hidroliz olduqda polimerləşmə reaksiyası tərsinə çevrilir və amin turşular əmələ gəlir. Biz bu reaksiyanı amin turşuların alınması reaksiyası olaraq əvvəlki dərslərimizdə öyrənmişdik. Zülallar bir neçə xüsusiyyətlərinə görə təsnif olunurlar. Misal üçün, amin turşu tərkibinə görə zülallar tam dəyərli zülallar və ya tam dəyərli olmayan zülallar olaraq sinifləndirilir. Və ya kimyəvi tərkibinə görə sadə və ya mürəkkəb zülallar. Sadə zülallara proteinlər, mürəkkəb olanlara isə proteidlər deyirik. Molekulun formasına görə isə zülallar globulyar və ya fibrilyar ola bilərlər. Globulyar dedikdə, yəni kürəvi, sferik formada olanlar, fibrilyar dedikdə isə saf şəkilli formada olan zülallardan söhbət gedir. Eyni zamanda zülallar tərkiblərinə görə, yəni quruluşlarına görə həll ola bilən suda və ya spirtdə, yəni polyar həll edicilərdə həll ola bilən zülallar və ya həll ola bilməyən zülallar olaraq iki yerə bölünür. Tam dəyərli zülal dedikdə biz tərkibində əvəz oluna bilməyən amin turşuların hamısının olduğu zülalları nəzərdə tuturuq. Əgər tərkibində bütün əvəz oluna bilməyən amin turşular yoxdursa, onda tam dəyərli olmayan zülal adlanır. Yəni, zülalın tərkibini əmələ gətirən amin turşuların içində əvəz oluna bilməyən bütün amin turşular təmsil olunursa, onda tam dəyərli zülal adlanır. Əgər zülalın tərkibində həmin əvəz oluna bilməyən amin turşulardan biri və ya bir neçəsi yoxdursa, onda tam dəyərli olmayan zülallar adlandıracaq. Kimyəvi tərkibinə görə isə zülallar iki yerə bölünəcək, sadə və ya mürəkkəb zülallar. Əgər tərkib sadəcə amin turşulardan ibarətdirsə, onda proteinlər adlanır. Əgər zülalın tərkibində başqa maddələr, misal üçün karbohidratlar, nukleyin turşuları kimi birləşmələr, yəni kənardan birləşmələr varsa, onda həmin zülalları biz proteidlər adlandıracaq. Yəni, sadə zülallarla mürəkkəb zülalların fərqi tərkibə daxil olan digər bioloji aktiv maddələr olacaq. Molekul formasına görə isə zülalları iki yerə böldük. Globulyar, sferik və ya kürəvi zülallar. Digər zülallar isə fibrilyar, saf şəkilli zülallar olacaq. Ümumiyyət etibarilə globulyar, yəni sferik zülallar suda və ya spirtdə həll ola bilən zülallardır. Amma saf şəkilli zülallar isə suda və ya spirtdə həll ola bilməyən zülallar olacaq. Bu xüsusiyyəti ümumiyyətlə digər iri molekullu birləşmələrə də aid eləyəcək. Yəni, maddənin saf şəkilli olması onun həll olmasına birbaşa təsir edir. Globulyar kürəvi zülallara nümunə olaraq insulini, hemoqlobini və ya albumini nümunə verə bilərik. Hemoqlobin qırmızı qan hüceyrələrini əmələ gətirən zülaldır. Albumin isə yumurtanın tərkibində olan zülalın adıdır. İnsulin insanda karbohidrat səviyyəsini, yəni insanın qanında karbohidrat səviyyəsini tənzimləyən zülalın adıdır. Fibrilyar zülallara isə bizim günlük həyatdan daha çox tanış olduğumuz zülallar aiddir. Misal üçün, fibroin, kollagen və ya beta-keratin zülalları. Bunlar insanın saçında və ya tükündə olan zülallara və ya dırnaqlarımızda olan zülallara nümunələrdir. Belə zülallar suda həll olmurlar və ya spirtdə həll olmurlar. Bunu günlük həyatımızda praktik olaraq da müşahidə eləmişik. Əgər saçlarımız suda həll olsaydı, yəqin ki, onları yumağımız mümkün olmazdı. Zülalların quruluşu bir neçə mərhələdən ibarət olur. Ən sadə quruluş, yəni ilkin birinci quruluş dediyimiz quruluş, sırf peptid rabitəsi vasitəsilə əmələ gələn quruluşdur. Bu quruluşda amin turşular peptid vasitəsilə arxa-arxaya düzülür və müəyyən düzlükdə müəyyən funksiyalara sahib zülallar ortaya çıxır.
Daha sonra həmin əmələ gələn quruluş böyüyür və ikinci il quruluşu əmələ gətirir. İkinci il quruluşda alfa spiral quruluşu formalaşır. Bu quruluşun formalaşmasında əsas rabitə hidrogen rabitəsidir. Yəni, birinci il quruluşu əmələ gətirən rabitə peptid rabitəsidirsə, ikinci il quruluşu əmələ gətirən rabitə hidrogen rabitəsi olacaq. Bildiyimiz kimi, hidrogen rabitəsi flor, oksijen və ya azotun hidrogenli birləşmələrində mümkün olur. Zülalların da tərkibində oksijen və ya azotun hidrogenli kovalent rabitələri mövcuddur ki, bunlar daha sonra zülalın digər makromolekulları ilə hidrogen rabitəsi əmələ gətirməsinə imkan verir. Üçüncü quruluş isə müxtəlif makromolekul zəncirləri arasında disulfid körpülərinin, iyon rabitələrinin, yəni duz körpücüklərinin, yəni turşu hissəsi ilə amin hissəsinin birləşməsindən ortaya çıxan duz körpücüklərinin və ya turşu hissələrinin digər amin turşunun tərkibindəki hidroksil qrupları ilə efirləşməsindən, mürəkkəb efirlərin və ya sadə efir rabitələrinin əmələ gəlməsindən və ya yenə hidrogen rabitəsindən, təsirindən ortaya çıxır. Deməli, ilkin quruluş peptid rabitəsindən, ikinci quruluş hidrogen rabitəsindən, üçüncü quruluş isə disulfid, iyon rabitəsi, mürəkkəb efir və hidrogen rabitəsinin nəticəsində ortaya çıxır. Dördüncü quruluşda isə artıq üçüncü quruluşa sahib bir neçə zülal quruluşunun bir yerə yığılması və ya fəzada müxtəlif formada birləşməsi ilə ortaya çıxır. Baxın, şəkildə görürük ki, A və B arasında peptid rabitəsi əmələ gəlir. Daha sonra B, C, D, E, F, G arasında da müxtəlif peptid rabitələri əmələ gəlir. Daha sonra həmin əmələ gələn uzun zəncir qatlanır və qatlandıqda zəncirin müxtəlif təmsilcələri arasında, nümayəndələri arasında hidrogen rabitəsi əmələ gəlir. Yəni, bir hissədə mövcud olan oksigen, digər hissədə mövcud olan azot-hidrogen kovalent rabitəli hidrogen ilə hidrogen rabitəsi əmələ gətirir və bu formada zəncirin müxtəlif hissələri bir-biri ilə hidrogen rabitəsi birləşmiş olur. İkinci quruluş, alfa spiral quruluşu ortaya çıxır. Bunu siz evdə də təcrübə eləyə bilərsiniz. Yəni, çox uzun bir ipi götürsək və onu təsadüfi olaraq buraxsaq yuxarıdan aşağı, görəcək ki, ip yumurlanaraq spiral formasında düşür. Eyni şəkildə də zülalların ilkin quruluşu çoxlu sayda, yəni polipeptidlərin əmələ gəlməsi ilə uzandıqca alfa spiral formasında üst-üstə yığılmağa başlayır. Daha sonra alfa spiral formasında əmələ gələn daha uzun zincirlər isə disulfid və ya duz körpücükləri və ya müxtəlif efir rabitələri vasitəsilə üçüncü il quruluşu əmələ gətirir. Üçüncü il quruluşu əmələ gətirən bir neçə zülal isə birləşdikdə dördüncü quruluşu fəzadakı müxtəlif quruluşunu ortaya çıxardır. Gəlin, bir simulyasiya videosu ilə bu quruluşların əmələ gəlməsini ardıcılıqla izləyək. Videomuzda biz qırmızı qan hüceyrəsini əmələ gətirən hemoqlobin zülalının birinci quruluşdan dördüncü quruluşa qədər əmələ gəlmə mərhələlərini izləyəcəyik. Gördüyümüz kimi, müxtəlif amin turşular birləşir və peptid rabitəsi əmələ gəlir. Bir peptid rabitəsində bir molekul su ayrılır. Daha sonra əmələ gələn uzun polipeptid bükülməyə başlayır. Büküldükcə bükümlər arasında hidrogen rabitəsi əmələ gəlir və alfa spiral forması ortaya çıxır. Daha sonra alfa spiral şəklində uzanan daha böyük polipeptid zəncirləri üçüncü quruluşu əmələ gətirəcək. Üçüncü quruluş əmələ gəldikdə isə duz körpücükləri və ya mürəkkəb efir rabitələri ilə quruluş formalaşır və misal üçün ortada bir dəmir atomu tutulur. Bu, hemoqlobinə xas bir şeydir. Xlorofil və ya xloroplast olduqda isə ortada maqneziyum elementi olur. Daha sonra üçüncü quruluşu əmələ gətirən 3-4 zülal qrupu birlikdə dördüncü quruluşu əmələ gətirir ki, bu da qırmızı qan hüceyrəsini ortaya çıxaran zülallardan biridir. Yəni, hüceyrənin quruluşunu əmələ gətirən qırmızı qan hüceyrəsi 4 mərhələdən ibarət mürəkkəb bir zülal quruluşudur. Əziz şagirdlər, dinlədiyiniz üçün təşəkkür edirəm. Gələn dərsə qədər. Hello, dear 11th graders. I welcome all of you in my today's lesson. I'm going to give you listening comprehension.
And I would like to develop your listening comprehension skills. Dear students, in our today's lesson, we are also going to have listening comprehension tasks about the world's main attractions. And in our today's lesson, we are going to have two listening tasks to develop your listening comprehension. So let's get started. The first listening task will be about one of the new seven wonders of the world. So let's get acquainted with questions, and then I'll give you a chance to listen to this comprehension task two times. Okay, the first question. What is the passage mainly about? A. The earthquake. B. The trade routes. C. The ancient city. D. The inhabitants. E. The temple. The second question, which is not mentioned about Petra according to the passage. A. It was established in the 4th century BC. B. It is called Rakhmu by inhabitants. C. It is situated in southern Jordan. D. It is a famous filming place. E. It was a capital city. Question 3. Choose the wrong statement about Nabataeans according to the passage. A. They were Arabs. B. They were nomadic people. C. They were settlers of Petra. D. They made Petra a port city. E. They had their own kingdom. Question 4. Choose the correct statement according to the passage. Petra, A. was destroyed by an earthquake. B. was rediscovered by Al-Khazne. C. is an ancient wonder of the world. D. has a famous temple called Galilee. E. it is called the Rose City for its flowers. Question 5. Complete the statement according to the passage. Petra has been a UNESCO, you can see a gap, since 1985. And question 6. Which word in the passage is closest in the meaning to the definition lower, fall, and collapse? So, dear students, listen carefully. While you are listening, the questions will be seen on the screen. Listen and answer questions 1 to 6. Petra, known to its inhabitants as Rakhmu, is a historical and archaeological city in southern Jordan. Petra is believed to have been settled as early as 9000 BC, and it was possibly established in the 4th century BC as the capital city of the Nabataean kingdom. The Nabataeans were nomadic Arabs who established Petra as a major regional trading center. Petra's importance declined when sea trade routes emerged, and after a big earthquake called Galilee destroyed many structures, it remained unknown to the world until it was rediscovered in 1812 by Johann Ludwig Burckhardt. Petra is also called the Rose City due to the color of the stone out of which it is carved. It has been a UNESCO World Heritage Site since 1985. Al-Khazne is one of the most famous temples of Petra, and in 2007, Al-Khazne was voted as one of the new seven wonders of the world. Okay, dear students, I would like to give you a second chance. Listen one more time. Listen and answer questions 1 to 6. Petra, known to its inhabitants as Rakhmu, is a historical and archaeological city in southern Jordan. Petra is believed to have been settled as early as 9000 BC, and it was possibly established in the 4th century BC as the capital city of the Nabataean kingdom. The Nabataeans were nomadic Arabs who established Petra as a major regional trading center. Petra's importance declined when sea trade routes emerged, and after a big earthquake called Galilee destroyed many structures, it remained unknown to the world until it was rediscovered in 1812 by Johann Ludwig Burckhardt. Petra is also called the Rose City due to the color of the stone out of which it is carved.
It has been a UNESCO World Heritage Site since 1985. Al-Khazna is one of the most famous temples of Petra, and in 2007, Al-Khazna was voted as one of the new seven wonders of the world. Well, now let's check how well you have understood the meaning of this listening comprehension task. The first question, what is the passage mainly about? I think you have already found the correct answer because we are talking about the ancient city, Petra. Yes? Good. The second question, what is not mentioned about Petra according to the passage? We heard that Petra was established in the 4th century BC. Petra is called Ragmu by inhabitants. Known as Ragmu by inhabitants, Petra is an archaeological and historical city. It is situated in southern Jordan, also correct, that was mentioned. Then, it was a capital city, yes, and it is a famous filming place. We didn't hear anything about this. So, the correct answer is D. Then, the next question, question 3. Choose the wrong statement about Nabataeans according to the passage. We have learned that they were Arabs, yes. They were nomadic people, it's true. They were settlers of Petra, it's also true. They had their own kingdom, we have heard about this, and they made Petra a port city, these students. If you have listened carefully, you have learned that they made Petra the trading center. So, consequently, this variant is correct. Correct because it is wrong statement. Then, let's move on. Question 4. Choose the correct statement according to the passage. Petra was rediscovered by Al-Khazna. You know that the Al-Khazna is the name of the temple. It was rediscovered by another person, by Yuan Beckwert. So that's why this variant is incorrect. Then, Petra is an ancient wonder of the world. We have learned that Petra was voted as one of the new seven wonders of the world in 2007. That's why this variant is incorrect too, because an ancient, it's new. We can't say ancient, okay? New wonders of the world. Has a famous temple called Galilee. We know that Petra has a famous temple called Al-Khazna. And this variant is wrong too. Then, it's called the Rose City for its flowers. Petra is called the Rose City due to the stones out of which it is carved. So, the correct answer will be 5. Petra was destroyed by an earthquake. Then, question 5. Complete the statement according to the passage. Petra has been a UNESCO World Heritage Site since 1985. And the last question, which word in the passage is closest in the meaning to the definition lower, fall, collapse? If you remember, we heard decline, the importance of Petra decline when sea trade emerged. Well, dear students, now let's get acquainted with the question of our second listening comprehension task. The first question, as usually, what is the passage mainly about? A. The National Park of the USA. B. Flora and fauna of the USA. C. The Congress of the USA. D. Inhabitants of the USA. E. Forest fires in the USA. The second question, which is not mentioned about Yellowstone Park according to the passage. A. It's located in 3 states. B. It is an American national park. C. It was established by the US Congress. D. It is visited by many tourists every year. E. It is the first national park in the world. Question 3. Choose the wrong answer according to the passage. Yellowstone covers were given A. lakes,
B. Rivers. D. Canyons. C. Islands. E. Mountain ranges. And question 4. Choose the correct answer according to the passage. What are the recreational activities in Yellowstone National Park? We have here variants. 1. Swimming. 2. Camping. 3. Running. 4. Boating. And 5. Hiking. Question 5. Name at least 2 animals living in the Yellowstone National Park. And the last question, question 6, which word in the passage is closest in the meaning to the definition, the activity of visiting interesting places as tourists? Okay, now, dear students, I want to give you a chance to listen to this listen and comprehension task. Listen carefully, and I'll give you the second chance. Listen and answer questions 1 to 6. Yellowstone National Park is an American national park located in Wyoming, Montana, and Idaho. It was established by the U.S. Congress in 1872. Yellowstone is the first national park of the U.S. and the world. The park is known for its wildlife and geothermal features, such as Old Faithful Geyser. Half of the world's geysers and hydrothermal features are in Yellowstone, activated by this continuous volcano. Yellowstone National Park spans an area of 3,468.4 square miles, comprising lakes, canyons, rivers, and mountain ranges. Hundreds of species of mammals, birds, fish and reptiles have been documented, including several that are either endangered or threatened. Grizzly bears, wolves, and free-ranging herds of bison and elk live in this park. Forest fires occur in the park each year. In the large forest fires of 1988, nearly one-third of the park was burned. Yellowstone has numerous recreational opportunities, including hiking, camping, boating, fishing, and sightseeing. Native Americans have lived in the Yellowstone region for at least 11,000 years. Organized exploration did not begin until the late 1860s. Dear students, now let's listen for the second time. Listen and answer questions 1 to 6. Yellowstone National Park is an American national park located in Wyoming, Montana, and Idaho. It was established by the U.S. Congress in 1872. Yellowstone is the first national park of the U.S. and the world. The park is known for its wildlife and geothermal features, such as Old Faithful Geyser. Half of the world's geysers and hydrothermal features are in Yellowstone, activated by this continuous volcano. Yellowstone National Park spans an area of 3,468.4 square miles, comprising lakes, canyons, rivers, and mountain ranges. Hundreds of species of mammals, birds, fish, and reptiles have been documented, including several that are either endangered or threatened. Grizzly bears, wolves, and free-ranging herds of bison and elk live in this park. Forest fires occur in the park each year. In the large forest fires of 1988, nearly one-third of the park was burned. Yellowstone has numerous recreational opportunities, including hiking, camping, boating, fishing, and sightseeing. Native Americans have lived in the Yellowstone region for at least 11,000 years. Organized exploration did not begin until the late 1860s. Well, now let's see, let's check how well you have completed these tasks. The first question, what is the passage mainly about? I think you have found at once, because we are talking what about the National Park of the USA. So the correct answer is A. Then the second, which is not mentioned about Yellowstone Park according to the passage? 3 states, yes? Variant B, it is an American national park.
Of course, it's an American national park. C. It was established by the USA Congress. This variant is also mentioned, and it's true. It's visited by many tourists every year. And the last variant, it is the first national park in the world. Yes, we have heard that it is the first national park in the world. And it is visited by many tourists. We haven't heard anything regarding this question. So the correct answer will be D. Okay, the third question. Choose the wrong answer according to the passage. Yellowstone covers A. Lakes, D. Canyons, rivers, islands, and mountain ranges. We have been given all these things except islands. So the correct answer will be islands because we haven't heard anything about islands. Question 4. Choose the correct answer according to the passage. What are the recreational activities in Yellowstone National Park? Dear students, about swimming, we didn't hear anything. The speaker mentioned what? Camping, then boating, and hiking. The correct answers are here. Camping, then boating, hiking, and here the speaker also mentioned fishing. We don't have here fishing, but we have chosen three correct answers. Camping, boating, and hiking. That will be the answer C. So, dear students, you have heard about grizzly bears, about herd of bisons, wolves, and elks. And the speaker mentioned hundreds of mammals. So, which word in the passage is closest in meaning to the definition, the activity of visiting places as a tourist? We learned that it's sightseeing, the easiest question. So, dear students, thank you very much for watching me. That was the end of our today's lesson, and I hope that our today's lesson has been productive and it helped you develop your listening comprehension skills. Until the next time, I am telling you bye. Take care. Salam değerli 11-ciler, hər birinizi xoş gördük. Bugünkü coğrafya dersimiz beynəlxalq maliyyə mərkəzlərinin coğrafiyası və azad iqtisadi zonalar ilə bağlı olacaq. Bu dərs sayəsində siz beynəlxalq iqtisadi münasibətlərin qurulmasında və ölkələrin iqtisadi inkişafında beynəlxalq maliyyə mərkəzlərinin və azad iqtisadi zonaların rolunu qiymətləndirməyi bacaracaqsınız. Günümüzün əsas sualı nədən ibarətdir? Dünya ölkələrini bir-biri ilə əlaqələndirən iqtisadi maliyyə münasibətləri haralarda tənzimlənir və bunların qurulduğu məkanlar ümumiyyətlə necə dəyərləndirilir? Biz bugün əsasən bu suala cavab tapmağa çalışacaq. Yer kürəsində beynəlxalq maliyyə mərkəzləri anlayışı mövcuddur. Maliyyə mərkəzləri isə müxtəlif maliyyə əməliyyatlarının reallaşdığı şəhərləri özündə əks etdirir. İlk belə mərkəz Londonda qurulmuşdur. Daha sonra dünyanın digər ölkələrində də təbii ki belə mərkəzlər yaradılmağa başlayır və belə mərkəzlər həmçinin funksiyasına görə 3 cür səciyyələndirilə bilər. Biz buna istər lokal, istər regional, istərsə də beynəlxalq, yəni qlobal miqyasda dəyərləndirə bilərik. Bunların yayılması da qeyri-bərabərdir və həmçinin yayılmasına nəzər yetirsək görərik ki, bunlar ancaq dünyanın inkişaf etmiş ölkələrində yox, həmçinin inkişaf etməkdə olan ölkələrində də yayılmışdır. Bunların əsas formalaşmasında ən vacib amil isə pul münasibətlərinin, pul dövriyyəsinin mövcudluğudur. Və bu pul dövriyyəsi isə müxtəlif iqtisadi əməliyyatlarla təbii ki yerinə yetirilir. Həmin iqtisadi əməliyyatların da dünya üçün səviyyəsi, eyni zamanda reytingi müəyyənləşdirilir. Gəlin, onların reytinginə təsir edən amilləri və yer kürəsində həmin reytingə uyğun gələn ölkələri sizinlə bərabər təhlil edək. Yer kürəsində beynəlxalq maliyyə mərkəzlərinin reytinginə təsir edən müəyyən amillər var. İlk öncə biznes mühitidir. Yəni, həmin ərazidə biznes münasibətləri, ticarət münasibətlərinin qurulması vacib şərtdir. Həmçinin ticarət münasibətləri ilə yanaşı, o ticarət münasibətlərinin zərurəti olan maliyyə sektorunun inkişafı da burada çox vacibdir. Çünki həmin ərazilərdə ola bilər ki, hansısa beynəlxalq valyuta ilə malın mübadiləsi baş versin, maliyyə sektorunun inkişafı çox vacib amildir.
İnfrastruktur amilləri də zəruri şərtdir. Orada yalnız maliyyə sahəsində yox, digər infrastruktur xidmətləri də olmalıdır. Nəqliyyatdır, yaşa obyektləridir. Biz bura çoxlu sahələri təbii ki daxil edə bilərik. Hansı ki o münasibətləri tənzimləyən insanların həmin əraziyə gəlməsi, həmin münasibətləri tənzimləməsi, müqavilələrin bağlanması ilə bağlı olaraq biz infrastruktur amillərini mütləq qeyd etməliyik. İnsan kapitalı da zəruri şərtdir. Təbii ki, bunların hər birini icra edəcək insan resursları da bura lazımdır. Bu da ən vacib komponent hesab olunur, amil hesab olunur. Həmçinin nüfuz və ümumi amillər də bura daxildir. Həmin ölkənin, həmin regionun və yaxud həmin şəhərin, həmin məhsulun və yaxud da xidmətin mübadiləsi nəticəsində onlar arasında yarada biləcək əlaqələri özündə əks etdirən nüfuzu biz burada nəzərdə tuturuq. Bu da çox vacib amillərdən biridir. Və yer kürəsində bunların ümumiyyətlə təhlili reyting şkalası ilə müəyyənləşdirilir. Maliyyə mərkəzlərində iqtisadi əməliyyatlar bir bənd və yaxud da puant ilə ifadə olunur. Onları isə təhlil edən iqtisadi qurumlar var. Beynəlxalq Valyuta Fondu təbii ki bu prosesləri tənzimləyir və onun müxtəlif saytları vardır ki, biz internetdən onunla bağlı məlumatları əldə edə bilərik. longfinance.net saytından siz istifadə edərək o məlumatları orada da izləyə bilərsiniz. Həmçinin Wikipedia'da da daim bu məlumatlar yenilənir. Orada da bu sistemin ardıcıllığını daim müşahidə edə bilərsiniz. Biz burada reyting cədvəlini görürük və reyting cədvəlində müxtəlif işarələr var. Reyting üzrə artmanı göstərən, azalmanı göstərən, yəni iqtisadi əməliyyatların, pəndlərin artım və azalmasını göstərən burada simvolik işarələr var. Yaşıl işarə artmanı, qırmızı işarə azalmanı göstərir. Həmçinin orada iqtisadi əməliyyatların sayı üzrə reyting sıralaması verilmişdir. Biz həmin sıralamada ilk üçlükdə New York, London və Şanxayı görürük. Digərləri də eyni ilə davam edir. Həmçinin biz burada Bakının da yerini müəyyən edə bilərik. İlk onluqda bu şəhərlər öz əksini tapmışdırsa, Bakı həmin sıralamada təxminən 107-ci yerdə qərarlaşıb. Ötən il pandemiya şəraitindən əvvəlki dönəmdə biz həmin cədvəli təhlil etsəydik, orada reyting sıralamasında Azərbaycanın yeri 57-ci idi. Lakin iqtisadi əməliyyatlarda müəyyən problemlər və yaxud da digər regionlarda iqtisadi əməliyyatlardakı say çoxluğu bizim sıralamada nisbətən geriyə düşməyimizə gətirib çıxarmışdır. Təbii ki, buna təsir edən müharibə amilində qeyd etmək olar. Ümid edirik ki, növbəti artıq müddətlərdə reytingdə sıralamada bizim də payımız get-gedə yuxarıya qalxacaq. Beynəlxalq maliyyə mərkəzlərinin əməliyyatları içərisində müxtəlif istiqamətlər mövcuddur. Orada valyuta ilə bağlı müxtəlif siyasətlər həyata keçirilir. Valyuta mübadiləsi anlayışı biz həmin kateqoriyada dəyərləndirə bilərik. Valyuta mübadiləsi isə əsasən iri banklarda tənzimlənir. Onun da müxtəlif ekvivalentləri qəbul edilmişdir və həmin ekvivalentlər üzrə valyutalar arasında mübadilələr baş verir. Bu mübadilədən gələn gəlirlər isə bankların ümumi büdcəsini formalaşdırır, bankların ümumi gəlirini müəyyən edir və həmin gəlirlər sayəsində banklar müxtəlif siyasətlər həyata keçirirlər və biz burada müxtəlif pul vahidlərinin son dövrə aid olan mübadilə elementlərini müşahidə edirik və burada aydın görə bilərik ki, hansı valyutanın Azərbaycan manatı ilə qarşılığı nə qədərdir, onun kursu orada öz əksini tapmışdır və kodlarını da aydın şəkildə müşahidə edirik. Valyuta mübadiləsi ilə yanaşı digər münasibətlər də formalaşır. Təbii ki, bu münasibətlərdən ən vacibi və son dövrlərdə daha aktual olan, daha geniş yayılmış kredit münasibətləridir. Kredit münasibətlərində də müxtəlif tərəflər özünü göstərir. Burada kreditor, kredit alan və kredit anlayışları təhlil olunmalıdır. Kreditor təbii ki, o krediti verən şəxs və yaxud da qurumdur. Kredit alan, o krediti alan şəxsdir. Kredit isə həmin şəxsə təqdim olunmuş
müxtəlif pul vəsaitidir və bunlar bütün olaraq tənzimlənir kredit bazarında və bunlar arasında da müxtəlif münasibətlər var. Kreditin verilməsi istiqamətləri burada öz əksini tapıb, kreditin qaytarılması təbii ki öz əksini tapıb, həmçinin kredit dövriyyəsi də burada öz əksini tapıb. Bunların hər biri bazar münasibətlərində formalaşır və ümumi kreditin insanlar tərəfindən alınması və yaxud da şirkətlər tərəfindən alınması bugünün əsas aktual məsələlərindəndir və hal-hazırda müşahidə edirsinizsə, müxtəlif banklar arasında da təbii ki, dünyada da bu cür daha yaxşı yayılmışdır. Banklar arasında kreditin verilməsi ilə bağlı müəyyən rəqabət mühiti formalaşır. Bu rəqabət mühitində kreditin həcmi artırılaraq faizi nisbətən aşağıya düşür, verilməsi illəri uzadılır. Bu kimi güzəşlər təbii ki, banklarda gəlirlərin artırılmasında mühüm rol oynayır. Digər münasibətlərdən biz leasingi də bura qeyd edə bilərik. Kreditlə leasing anlayışı təxminən bir-birinə yaxın olan anlayışlar olsa da, aralarında çox ciddi fərqlər var. Kredit əsasən pul olsa da, leasing isə müxtəlif əmlak və yaxud da hansısa bir mülk ola bilər və burada bank krediti, investisiya və icarə münasibətləri kompleks şəkildə birlikdə xarakterizə olunmalıdır və leasingin müxtəlif cəhətləri var ki, bunu kreditdən fərqləndirir. Biz bunları üstün cəhətlər olaraq dəyərləndirəcəyik. Daha uzun müddətlidir, leasingin verilməsi daha uzun müddəti özündə əks etdirir. Vergi borclarını nisbətən azaldır. Yeni kreditlər almaq üçün problem yaratmır, yəni leasingi olan şəxs başqa kreditlər əldə edə bilər. Həmçinin müxtəlif girovlar, əlavə girovlar tələb etmir. Bu da leasingin bir növ üstün xüsusiyyətləridir. Leasing nəticəsində biz maşın və digər hansısa binaları icarəyə götürüb uzun müddətli sonradan mülkiyyətə çevirmək imkanlarına sahib ola bilərik. Həmçinin beynəlxalq maliyyə münasibətlərində qızıl fondunun da mühüm rolu vardır. Beynəlxalq qızıl fondu anlayışı dünya ölkələrinin arasında daha geniş istifadə olunan anlayışlardandır və əgər müəyyən müddətdən sonra pul öz gücünü, öz qüdrətini itirirsə, lakin biz qızılın uzun müddət öz gücünü saxladığını müşahidə eləyə bilərik. Çünki tarixin müxtəlif dövrlərində ölkələrin öz büdcələrini formalaşdırması üçün qızıl ehtiyatlarının toplanmasını biz müşahidə etmişik. Onların xəzinəsi adlanırdı bu, təbii ki. O xəzinənin o toplanması qızılın dəyərinin tarixi dövrlər ərzində dəyişməz olduğunu özündə əks etdirir. Və biz burada ölkələrin sütunlu diaqram şəklində qızıl ehtiyatlarını fonda daxil olan ehtiyatların həcmini burada görürük və ən çox Amerika Birləşmiş Ştatlarında olduğu müşahidə olunur. Azərbaycanda isə təxminən 30,2 ton qızıl ehtiyatının mövcud olması sxemdə öz əksini tapmışdır. Biz həmçinin bir sıra iqtisadi anlayışları da qeyd etməliyik, hansı ki bunlar beynəlxalq maliyyə münasibətlərində də xüsusi rol oynayır. Qiymətli kağızlar anlayışı istər daxili bazar münasibətlərində, istərsə də beynəlxalq bazar münasibətlərində bunlar geniş istifadə olunur. Səhm və istiqraz anlayışı səhm əsasən mülkiyyət hüququ verən hansısa bir sənəd növüdür, gəlir əldə etməyə imkan verir. Çünki səhm bir şirkətin və yaxud da bir qurumun səhmdar cəmiyyətinin müxtəlif hissələrini göstərən bir sahiblik sənədidir və biz bu sənədə əsasən mülkiyyət hüququ əldə edirik, gəlir əldə edə bilərik və oradan bizə düşən payın nəticəsində. Eyni zamanda bu payların idarə olunması və ya da kompleks idarə olunması üçün idarə etmə imkanları verir. İstiqraz isə qiymətli kağız növüdür və bu qiymətli kağız müvəqqəti borc üçün verilən kağız növüdür. Həmçinin gəlir əldə etməyə müəyyən mənada imkan verir. Və burada biz Dövlət Neft Şirkətinin 1000 ABŞ dollarlıq istiqrazını görürük. Hal-hazırda Azərbaycanın qiymətli kağızlar bazarında onun da xüsusi çəkisi mövcuddur. Beynəlxalq maliyyə mərkəzlərinin formalaşması ilə yanaşı biz ölkələr arasında iqtisadi münasibətlərin rüsumsuz və müxtəlif qaydaların ləğv olunaraq tənzimləndiyi
mərkəzlər haqqında da məlumat verməliyik. Bu mərkəzlər azad iqtisadi zonalar adlanır. Azad iqtisadi zonaların bir sıra özünə məxsus xüsusiyyətləri vardır. Gəlin onları bir nəzərdən keçirək. Ölkə daxili iqtisadi qanunların tətbiq olunmadığı ərazilərdir. Hansı ki, o ölkənin öz qanunları həmin ərazilər üçün keçərli olmur. İdxal-ixrac rüsumlarının minimuma indirildiyi ticarət əraziləridir. Həmçinin maksimum səviyyədə maliyyə, inzibati, sosial və vergi güzəşlərinin tətbiq olunduğu ərazilərdir. Dünyada belə ərazilər sayca kifayət qədər son dövrlərdə yayılmışdır. Təbii ki, indi biz pandemiya şəraitindən asılı olaraq o sahələrdə əməliyyatların o dərəcədə də yüksək olduğu qənaətinə gələ bilmərik. Lakin post pandemiya dövründə biz daha da bu sahələrin aktuallaşacağını güman edirik. Və yer kürəsində bunların yayılma xəritəsi burada öz əksini tapmışdır. Orada onların yayılmasının hansı say tərkibində olması göstərilir. Azad iqtisadi zonalar bugün üçün ölkələr arası münasibətlərin tənzimlənməsini, xüsusilə iqtisadi münasibətlərin tənzimlənməsində çox vacib faktordur. Azad iqtisadi zonaların içərisində müxtəlif fəaliyyət istiqamətləri var. Gəlin görək onlar hansı sahələrdə əksini tapır. Ticarət zonaları, sənaye zonaları, texniki zonalar və eyni zamanda servis zonaları olaraq səciyyələndirilir. Ticarət zonalarının içərisində güzəşli gömrük zonası, təchizat ambarları, azad liman, azad ticarət zonası və həmçinin rüsumsuz mağazalar daxildir. Bunlar hal-hazırda dünyada çox geniş yayılıb. Sənaye zonaları, texniki və servis zonaları da dəstiyimizdə öz əksini tapıb, siz buradan da müşahidə edə bilərsiniz. Onların içərisində formalaşmış bu zonalar öz funksionallığını yerinə yetirmək və daha aydın şəkildə həmin ərazidə münasibətlərin qurulmasına xidmət edir. Azad iqtisadi zonalara misal olaraq biz çoxlu şəhərləri qeyd edə bilərik, lakin bunların içərisində Cəbəl Əli Azad İqtisadi Zonası fərqlənir. Cəbəl Əli Azad İqtisadi Zonası Birləşmiş Ərəb Əmirliklərində yerləşir və o ilk yarandığı dövrlərdə təxminən 1985-ci ildə yaradılmışdır. Bir inzibati ticarət binasından ibarət idi. Lakin bugün üçün biz onun ümumi səciyyəsini versək, görərik ki, bura çox xeyli irəli getmiş və onun illik ticarət dövriyyəsi 100 milyardı keçmişdir. Və bu da Birləşmiş Ərəb Əmirliklərinin illik gəlirinin, yəni o ticarət dövriyyəsindən əldə olunan gəlirin təxminən 20%-ni verir ki, Birləşmiş Ərəb Əmirliklərinə sırf bu liman təsərrüfatı və yaxud da azad iqtisadi zona 20% dövlətə gəlir gətirir. Təbii ki, bu sahələrin bu cür inkişafı digər ölkələrdə də bu cür sahələrin yaranmasına imkan verir və yaranması üçün perspektivlər təqdim edir. Və Azərbaycanda da biz bu cür iqtisadi zonanın yarandığını müşahidə edə bilərik. Ələt ərazisində Bakı limanının yerləşdiyi sahədə Ələt Azad İqtisadi Zonası yaradılmışdır. Onun da müxtəlif hissələri var. Biz burada layihənin tam şəklini, eyni zamanda mövcud yaradılmış istiqamətlər üzrə hansı sahələri əhatə edəcəyini müşahidə edə bilərik. Burada beynəlxalq logistika mərkəzi, daxili logistika mərkəzi, yük terminalı, BP-nin təchizat bazası, Ələt limanı, xidmət və yük daşıma zonası, sualtı neft terminalı kimi sahələrə ayrıldığını müşahidə edə bilərik. Təbii ki, bu sahələrin azad iqtisadi zonaların istiqamətlərinə uyğun olaraq siz səciyyələndirə bilərsiniz ki, məsələn, Beynəlxalq Logistika Mərkəzi azad iqtisadi zonanın hansı zonasına aiddir? Daxili logistika hansı zonasına aiddir? Təbii ki, bunları ayrı-ayrılıqda siz özünüz təhlil edə bilərsiniz. Ümumilikdə bugünlük deyəcəklərimiz əsasən bunlardan ibarət idi. Mövzu sonlarında verilmiş tapşırıqlar təbii ki, icra olunmalıdır ki, sizin bilikləriniz daha da möhkəmlənsin. Özünüzü və ətrafdakılarınızı koronavirusdan qoruyun, diqqətinizə görə sağ olun, növbəti dərsdə görüşənədək.